Salam dostlar, xoş gördük. Bugünkü izahımız Rejin Cid'dən 18.5-ci sualdır. Suspense account ilə əqalı sualımız. Sualı bizim soruşur ki, orijinal suspense account balance nə qədərdir? Yəni ki, try balance biz suspense accountu yaradarkən hansı növləri yaradırıq? Suspense accountu bilirik ki, nə vaxt yaradılır? Əgər try balance-da debit dənizəmi, kredit dənizəminə fərqli olarsa, hansı tərəfdə azdırsa, suspense account həmin tərəfdə yaradılır. Və ikisi məsələyə, məsələ bunu tapacağıq. Biz məsələdə üç nəmizə point verir. Üç pointu onların dediyi səhv kimi qeyri taparacaq və görəcəyik ki, orijinal suspense account nə qədər yaradılmalı idi. Baxırıq birinci. Qaz bir 420 həddini recordings-ə qaz account 200 göl. Deyir ki, qaz account, qaz bir, yəni qaza görə biz invoice qəbirləmişik. 420 məbləğində. Amma bunu biz qaz accountla 240 kimi yazmışıq. Yəni qaz accountda expense accountdur, onu bilirik. Yəni bunun krediti nədirsə düzgün gedir. Amma debit tərəfində isə qaz account expense sonra 240 kimi qeyd olunur. Bir səhv budur. Keçək ikinci pointə. Discount of $50 given to customer had been credited to discount received. Discount of given the customer nədir? Yəni, müştərilərə verilən endirim. Müştərilərə verilən endirimin ikili yazılışı necə olur? Bilirik ki, account receivable discount allowed var bizdə. Discount given iki yazışı belə olur. Account receivable kredit azaldılır. Discount allowed debit də artır. Və deyir ki, $50 customer-ə endirilmiş, amma bunu biz discount received account-ı yazmışıq. Discount received alınmış endirimdir. Yəni biz özümüz supplier-lərdən aldığımız endirimdir. Aha. Bunlar bura kredit ediblər. Discount received-in bunlar bunu discount receipt-in kreditini yazıblar. Biz də onların etdiyi səhvliklə onları bu məsələ edirik. Bizə account receipt-in bağlı bir şey demir. Demək ki, bunun birinci tərəfi, yəni x kredit tərəfini düzgün yazıblar. Yəni 50 verilmiş endirim, bunu düzgün aparıblar. Lakin, ikinci tərəfdə debiti yazılmalıdır. Debiti yazılmalı olan krediti yazıblar. Yenidən kredit 50 yazıblar. Yəni birinci 50 düzgün, yəni ki, biz bilirik ki, bir əməliyyat olur, iki yazılışı olur. Birinci tərəf bizim əməliyyatda ekran receivable kreditdir, çünki müştərinin borcunu azaldırır. İkincisi discount olur, debit olmalıydı. Debit də artır. Amma bunlar discount receivable kreditini atırlar. Və ikinci 50 də buradan gəldi. Üçüncü, interest receipt of $70 had been entered in the bank account only. Yəni biz interest receipt edirəmiş, yəni interest income-ımız olur. Bu bank account-dan düzgün aparıblar. Yəni bank account-larda artıb bizdə debit də artıb bilirik. Yəni biz bilirik ki, interest receipt olsa ikili yazışı belə olur. Bank account-umuz olur, bir də interest income. Bank debitdə X-dən deyir, həmin hansı məbləğ gəlibsə olur, interest receipt-də kredit olur. Aha, deyir ki, indi bunun bank account tərəfi düzgün olur, yəni X düzgün gedir. Yəni, bank account-da debit düzgün yazılır. Amma ki, yalnız bank account-ı yazdıb, interest income isə yazılmıyor. Yəni, sıfır kimi gedib interest income. Və bunu biz indi net təşkilisək, buraya gedir 310, yəni cəmi 310, 420, 520. 520 deyilir bizim kreditimiz. Bizim try balansda debitlərin cəmi, kreditlərin cəmindən 210 azdır. Demək ki, suspense account debitdə yaradılacaq 210 məbləği ilə. Demək ki, burada bərabərliyi həlləmək üçün suspense account yaradılacaq və növbəti olaraq try balansımızı bərabərləşdirəcək.
Bu qədər. Əgər sizin sualınız varsa, səhifəni mesaj verə bilməsi yaza bilərsiniz. Çox sağ olun.